son iller bu koridor yoluyla yüklerin hacmi daha da artır. Ancak ikinci Karabağ Savaşı'ndan sonra yeni bir koridor üzerinde biz çalışırız. Bunu Prezident İlham Əliyev, Türkiye'nin Nəqliyyat ve İnfrastruktur Naziri Adil Qaraisimoğlu'nu kabul ederken deyib. İlham Əliyev bildirib ki, müharibədən sonra ilk mərhələdə Ermənistan bu məsələ ilə bağlı öz etirazını bildirmişdi. Ancaq son vaxtlar mənə məlumat verilir ki, Ermənistan tərəfi də artıq bu koridorun qaçılmaz olması ilə bağlı məsələləri düzgün təhlil edir. Bildiyiniz kimi indi üç tərəfli çərçivədə müzakirələr aparılır. Azərbaycan, Rusiya, Ermənistan baş nazirlərinin müavinləri səviyyəsində işçi qrup çərçivəsində bu məsələlər müzakirə edilir və yaxşı nəticələr də var. Biz artık azad edilmiş torpaqlarda Horadizdən Ermənistan sərhəddinə qədər dəmir yolunun çəkilişinə start verdik. Əminəm ki, yaxın 2 il, bəlkə də 2 il yarım ərzində o dəmir yolu tam istismara veriləcək deyə İlham Əliyev bildirib. Savaşından sonra yeni bir koridor üzərində biz çalışırıq, Zəngəzur koridoru. Artıq beynəlxalq müstəvidə də bunun adı artıq təsbit edildi, Məclis Zəngəzur koridoru kimi. Və bu da Türkiyə ilə Azərbaycan arasında yeni bir bağlantını təmin edəcək. Bildiyiniz kimi, müharibədən sonra ilk mərhələdə Ermənistan bu məsələ ilə bağlı öz etirazını bildirmişdi. Ancaq son vaxtlar mənə məlumat verilir ki, Ermənistan tərəfi də artıq bu koridorun qaçılmaz olması ilə bağlı məsələləri düzgün təhlil edir.